Bir de sözü verək Vilvan Kənd Kitabxanasının işçisi Mirvari xanım Paşayevaya. Buyurun. Əvvəla bütün tədbir iştirakçılarını salamlayıram. Esmira xanım başda olmaqla. Onu qeyd etmək istəyirəm ki, bu şəhidimiz Qalibin ad günü ilə əlaqədar olan kitab təqdimatı bir neçə gün bundan qabaq Vilvan kitabxanasında da tədbir təşkil olunmuşdur. Biz şəhidlərimizin ruhu qarşısında baş əyirik, ailələrinə Allahdan səbir diləyirik. Onu da bildirmək istəyirəm ki, şəhidlərimiz bizim aldığımız hər nəfəsdə hiss olunur, attığımız hər addımda onların varlıqlarını hiss eləyirik. Ruhları qarşısında baş əyirik bir daha. Allahdan ailələrine səbir diləyirik. Bugünkü tədbirimizdə Esmira xanım Vilvan kəndindən də şagirdlərimiz, oxucularımız qatılıb. O qədər şəhid şeirlərinə, sizin kitablarınıza həvəsi var ki, hətta Vilvan kəndindən gəliblər ki, bu tədbirdə iştirak eləsin və burada şeir söyləsinlər. Onlar kimlərdir? Əkbərova Fatimə və Fərziyev Yusif. Buyursunlar. Ey vətən, qələbən mübarək olsun, gözün aydın olsun, Şuşa qalası, Qarabağ yurdunun igid balası, zəfərin dillərdə dastana döndü, zirvələr başına bayraq göründü. Qürurumsan, ay oğul, səninlə fəxr edirəm. Sən qələbə sevinci yaşatmısan millətə. Səndə olan mərdliyə, səndə olan hünərə, hər kəs heyran qalmışdı, səndə olan qeyrətə. Aprel döyüşlərinin qıvılcımı sən oldun. İllərdir əsir olan torpaqlar xilas oldu. Sənin də qisasını aldılar o döyüşdə. Hətta Lələ təpədə şəkillərin qoyuldu. Neçə kitabın qəhrəmanına döndün. Səndən yazdı şairlər, sənə şeirlər dedi. Məktəbdə şagirdlərin əzbərinə çevrildin. Qalib adlı mahnılar, hekayələr söyləndi. Bütün şəkillərində qürurla dayanmışsan. Mən də sənə baxanda qəlbimə qürur dolur. Gör ki, neçə ocaqda, neçə evdə doğulan körpələrin adına Qalib adı qoyulub. Bir günü mənim tələsi bu.